Hörmətli tele internet tamaşaçıları, sizinlə növbəti görüşümüzü məmnunluğumuzu bildiririk. Bu günlər sizinlə görüşməli olduğumuz mövzu yaşadığımız vətəndə, yəni Gürcüstanda yaşadığımız bölgə, Borçalı bölgəsində tarixi ünvanlarımızın, yaşadığımız məkanın tarixi toponimləri haqqında məlumat bandırmaqdır. Toponim elmi çox böyük əhatəli bir elmdir. Hal-hazırda biz Azərbaycanlılar Gürcüstanda milli azlıq kimi qəbul edilmişik və müvafiq olaraq Gürcüstan dövləti ölkə daxili və beynəlxalq qanunlar çərçivəsində milli azlıqlarla bağlı xüsusi qanunlar mövcuddur. Bu qanunlar ölkədə yaşayan az sayılı xalqların idarə olunması, onların hüquqları, onların mədəniyyəti, təhsili və digər məsələlərlə bağlı olaraq daimi həmin qanunlar çərçivəsində nizamlanır. Biz ekskluziv olaraq imperiya dağılana qədər Gürcüstanda Azərbaycanlıların yaşadığı, kompakt yaşadığı bölgədə, yəni Borçalı bölgəsində aid olan məkanlar, Dmanis, Bornis, Marnoğul, Qardaman, ilə Zəlya, Ağbulaq, Qaxetiya bölgəsində yaşayan Azərbaycanlıların coğrafi adlarının, tarixi məkanlarının, ünvanlarının, toponim adlarının necə olması haqqında qısaca məlumat verək. İmperiya dağılana qədər bizim adı sadaladığım rayonlarda olan vəziyyət, yəni coğrafi adların, toponim adlarının necə olması haqqında qısaca sizi tanış etdikdən sonra, imperiya dağıldıqdan sonra nələr baş verdiyini sizə nəzərinizə çatdıraq. Belə ki, məlum olduğu kimi, hələ keçmiş imperiya dövründə söylədiyim kimi, Borçalı bölgəsinə aid olan hal-hazırda Kvimkartli adlanır. Dmanisi rayonu, Bornis rayonu, Qardaban digər rayonların toponimləri haqqında qısaca sizi indi məlumatlandıraq. Belə ki, Bornisi rayonu imperiya dağılana qədər 1917-ci ilə kimi Tiflis quberniyasının Borçalı qəzasında olub. 29-cu ilə qədər Gürcüstanın Lüksemburq rayonunun daxil olmuş, 29-cu ildən Lüksemburq rayonunun status almış və 47-ci ildən isə Bornis rayonu adlanır. Dmanisi deyilən rayonun 1917-ci ilə kimi Tiflis quberniyasının Borçalı qəzasına, 30-cu illər arası Tiflis qəzasına, 30-33-cü illər Zəliyə rayonuna aid olub və sonradan ayrıca rayon kimi status almışdı. Qardabani rayonu 30-cu ilədək Tiflis qəzasına aid olub, 38-ci ildən Qarayazı rayonu adlanıb, 47-ci il 17 mart tarixindən Qardabani rayonu adlanıbdır. Eyni zamanda Marnol rayonu 17-ci ilə qədər Tiflis quberniyasının Borçalı qəzasına aid olubdur. 29-cu ilədək Lüksemburq rayonuna daxil olub, 29-cu ildən ayrıca Borçalı rayonu kimi inzibati ərazi olub, 47-ci il mart ayının 17-ci tarixindən etibarən Marnol rayonu adlanıbdır. Tetriçkara əzəl adı Ağbulaq olubdur. 29-cu ilə qədər Borçalı daxil olmuşdur. 29-cu ildən ayrıca rayon statusu alıbdır. 40-cı ildən Ağbulaq adı Tetriçkara adı ilə əvəz olunubdur. Zalqa 1929-cu ilədək Borçalı qəzasına daxil olub, 29-cu ildən rayon statusu alıb, 32-ci ilin 1932-ci ilin 22 dekabrına kimi Bağmaqsız adı ilə Zalqa adı ilə əvəzlənibdir. Dediyim kimi, bax bu tarixi toponimlər, tarixi adlar keçmiş imperiya dövründə deməli ayrı-ayrı illərdə öz ünvanını dəyişə-dəyişə davam etmişdir. İmperiya dağıldıqdan sonra Gürcüstan dövləti hüquqi demokratik dövlət quruculuğu addımlarını atdı. Əlbəttə bu dövlətin hüquqi demokratik quruculuq addımı ölkədə yaşayan bütün əhali tərəfindən çox qürurla qarşılandı. Və ölkə rəhbərliyi ölkənin çox milləti olduğunu nəzərə alaraq istər ölkə daxili qanunlarda, istər dövlətin qəbul etdiyi konstitusiyasında və elə də beynəlxalq qanunlarda milli azlıqlara xüsusi hörmətlə yanaşılıbdır. Çox əfsuslar olsun ki, Gürcüstan dövlətinin konstitusiyasında
Milli azad üçün qəbul edilmiş biz Azərbaycanların yaşadığı məkanlar imperiya dövründən fərqli olaraq kəskin halda coğrafi adlarımız, kəndlərimizin adları kəskin olaraq öz nüvanını dəyişmişdir. Çox qəribə burasıdır ki, həmin dövrdə, keçid dövründə, yəni imperiyanın süquta yetməyi yeni hüquqi demokratik quruculuq dövründə, Gürcüstan dövlətində, yəni eks-prezident Qamsıxanovun dövründə bu ad dəyişmə deməli çox sürətlə həyata keçirildi. Təkcə onu qeyd etmək istəyirəm ki, Borsalı bölgəsinə aid olan, yəni indiki Kivimokatlı deyilən bölgəyə aid olan deməli Dimanisi, Bolnisi, Marnol, Qardaban, Tetriçikaro, Calqa rayonları, Zəlya rayonları inzibati mərkəzi Rusav olmaqla bu bölgədə deməli kənd adlarının dəyişdirilməsi, coğrafi toponim adlarının dəyişdirilməsi deməli həyata keçirildi. Bu ələxüsus özünü göstərdi Bolnis rayonunda. Bildiyiniz kimi Bolnis rayonunda 38 kənd Azərbaycan kəndi mövcuddur. Həmin 38 Azərbaycan kəndinin adının dəyişdirilməsi çox qəribə bir metodla həyata keçirildi. Müəyyən mənbələrə əsaslanaraq onu qeyd etmək istəyirəm ki, həmin dövrdə kənd Sakrivulla sədrlərinin əli ilə və kənd deputatlarının əli ilə xalqın xəbəri olmadan xüsusi məktublar hazırlanıb və imza attırılıb, güya xalq razıdır və Bolnis rayonunda kütləvi olaraq 38 Azərbaycan kəndinin adı deməli başqa qardaş dediyimiz Gürcü xalqının özünün öz istədikləri adlarla əvəz olunmuşdur. Həmin kəndlərin adları bunlardır. Tarixi ad. Abdallanın adı, Abdallı kəndinin adı, tarixi adı Abdallıdır. İndi isə adlanır Zövşanyan. Arakel kəndinin adı indi adlanır isə Dizidzinyari. Arxlı kəndinin adı isə adlanır Naxiduri. Aşağı qoşa kilsənin adı indi adlanır Kivumu Arkivani. Əsmələrin adı adlanır Mısxneti. Baba kişilərin adı indi isə adlanır Posxviryani. Beytəkər kəndinin adı indi isə adlanır Bartakavi. Cəfərli kəndinin adı Santredo adlanır. Çataq kəndinin adı Polodavr adlanır. Sənəb kəndinin adı Senebi adlanır. Darbaz kəndinin adı Darbazi adlanır. Daşdıqullar kəndinin adı Muhrani kəndi adlanır indi. Dəmirli kəndinin adı əvəz olunubdur Xoxladcvari. Fahralı kəndinin adı Talabari. Qaradaşlı kəndinin adı İçriya. Qaratikən kəndinin adı Sabiriti. Qoçlu kəndinin adı Çapala. Həsən Xocalı kəndinin adı Xidisquri. Yuxarı Qoşa kilsənin adı Zemi Arkevani. Yuxarı Gülevar kəndinin adı Dicipori. İmi Həsən kəndinin adı Savaneti. İncəoğlu kəndinin adı Şüya Bolnisi. Çolaya kəndinin adı Çurtabe. Aşağı Qoşa kilsənin adı Kivim Arkevani. Aşağı Gülevar kəndinin adı Geta. Molla Əhmədli kəndinin adı Xatavati. Buğanlı kəndinin adı Fəriz. Mığırlı kəndinin adı Banati, Saraslı kəndinin adı Mamxuti, Sarallar kəndinin adı Zvareti, Sarı Məhmətli kəndinin adı Kibirciki, Zol Göyət kəndinin adı Civel Kivişi, Şəmşöy kəndinin adı Santisverisi, Bala Darbaz kəndinin adı Patara Darbazi, Dərlər kəndinin adı Müşevani, Kəfənəsi kəndinin adı Kivemi Bolnisi, Tapan kəndinin adı Disleli, Sayarlı oğlu kəndinin adı Balaxavri. Göründüyün kimi, Bolnis rayonunda 38 Azərbaycan kəndinin adı, toponim, tarixi adı, deməli keçid dövründə bu söylədiyim Gürcü adlarından əvəz olunmuşdur. Hörmətli dinləyicilər, beynəlxalq qanunlara, şəxsən milli azadlıqların hüquqlarından bağlı olaraq Ramusini konvensiyanın 11-ci maddəsində deyilir ki, hər bir milli azlığın yaşadığı məkanın ünvanı toxunulmazdır. Deməli, bu kəndlərin adı toxunulmaz olduğu halda və beynəlxalq qanunun
11-ci maddəsində bu açıq-aşkar yazıldığı halda və həmin beynəlxalq qanun olan Çərçivə Konvensiyasının Gürcüstan dövlətinin parlamentində deməli müzakirə olunub, Gürcüstan Ədliyyə Nazirliyi tərəfindən təsdiqlənib, beynəlxalq bir qanun kimi milli azlıqların hüquqlarının müdafiəsi kimi bu qanun qəbul edilibdir. İndi çox qəribə bir şeydir ki, bu beynəlxalq qanunu Gürcüstan dövləti hüquqi cəhətdən bir qanun kimi milli azlıqların hüquqların müdafiəsi bir qanun kimi qəbul etməklə 11-ci maddəni tam mənada bu dövlət pozur və özü də bu dövlət belə bir milli azlığın toponimlərinin adlarının heç bir əsas olmadan dəyişdirilməsinin heç bir əsası göstərilmədən milli azlıqların hüquqlarının pozulması qəbul edilmiş Beynəlxalq Çərçivə Konvensiyasının 11-ci maddəsinin tam mənada ziddir. Düzdür, bu məsələlərlə bağlı müəyyən araşdırmalar aparılsa da, bir məsələ məlum olub ki, həmin keçid dövründə həmin kəndlərin adının dəyişdirilməsi bilavasitə birbaşa həmin kəndlərdə o dövrdə işləyən Sakrivlo sədrləri və kənd deputatlarının deməli xəbərləri ilə, yəni onların iştirakı ilə, amma kənd əhalisinin xəbəri olmadan həmin insanlar deməli rəsmi sənədlər müəyyənləşdiriblər, protokollaşdırıblar və rayon da tələb olunan təşkilata şöbəyə təqdim edərək bu kəndlərin adının indiyənə qədər belə davam etməsi bu gündə davam edir. Kəndlərin adının dəyişdirilməsi təkcə kəndin adından qutarmadı. Kəndin adının dəyişdirilməsi, yəni toponimlərin dəyişdirilməsi eyni zamanda həmin kəndlərdə olan məktəblərin adlarının dəyişdirilməsinə də səbəb oldu. Bu bilavasitə milli azlıqların hüquqlarının hüquqi demokratik bir dövlətdə pozulmasının birbaşa real faktıdır ki, bu ortada durur. Xatırlatdığım kimi, bu məsələ ilə bağlı istər əslən Gürcüstanda olan və Kanada yaşayan, ələ xüsus Azərbaycanda, Bakı şəhərində yaşayan bizim yüksək rütbəli elmi cəhətdən, elə də digər mövqələrdə çalışan yoldaşlar bu məsələ ilə bağlı xəbərdar olsa da, hətta kəndlərin bir qrup ziyanları mı, bir qrup insanlar tərəfindən bu məsələyə münasibət bildirilsə də, istər ölkə kənarından və istər ölkə daxilində bu məsələnin bu günə qədər həll olunmasında heç bir əhəmiyyətli addım atılmamışdır. Digər tərəfdən, istər istəməz biz bu məsələnin həllində bu günlər Gürcüstanda yaşayan az sayılı xalqlar, yəni Türk kökənli, Türk dilli Azərbaycanlıların Gürcüstan parlamentində əyləşən nümayəndələri və dövlətin strukturunda çalışan ünvanı özümüzdən olan rəhbərlərlə biz bu məsələni bölüşmək istəyirik və üzümüzü tutub onlara deyirik. Əlbəttə, bu problem Gürcüstan ərazisindədir, Gürcüstanda yaşayan az sayılı xalqların hüquqlarının pozulmasıdır, Gürcüstanın qəbul etdiyi beynəlxalq qanunun Çərçivə Konvensiyasının 11-ci maddəsinin pozulmasıdır. Sual olunur, bizim məmurlardan, ünvanı özümüzdən olan məmurlarda, dövlət strukturunda çalışan fərqi yoxdur. İstər hər hansı bir vəzifədə, istər bir deputat kimi, istər hər hansı bir rayonda işləyən hər hansı bir nümayəndə kimi. Bu yoldaşlardan bunlar bu az sayılı Azərbaycanlıların dövlət strukturunda çalışan nümayəndələridir və onların hüquqlarının həmişə qorunmasında dövlət qanunları çərçivəsində addım atmalıdırlar. Bu günə qədər əfsuslar olsun ki, ünvanı özümüzdən olan istər deputatlar, istər rəsmi dövlət strukturunda çalışan ünvanı özümüzdən olan nümayəndələr bu məsələ ilə bağlı bir dəfə də olsun imperiya dağılıqdan bu günə qədər onların heç biri bu məsələni gündəmə çıxartmayıbdır. Əgər bu günləri bizim coğrafi adlarımız, tarixi ünvanımız, tarixi adlarımız zaman-zaman istər imperiya dövründə və yax söylədiyim kimi rayonların adlarının hansı illərdə necə dəyişdirilməsi və hansı məkana daxil olması və sonradan hansı status almasını söylədim. İmperiya dağıldıqdan sonra hüquqi demokratik bir dövlətdə imperiya dövründən də bir qədər də lap belə pis vəziyyətdə, azıncalıqlı vəziyyətdə birbaşa bir rayonun Azərbaycanlılara məxsus olan coğrafi adlarının, toponimin adlarının kəskin sürətdə heç bir əsas ortada olmadan, heç bir xalqın sorğusu aparılmadan bir qrup kreslo həvəskarlarının və mövqə həvəskarlarının əlindən xalqın ünvanını dəyişdirmək böyük bir cinayətdir.
Böyük bir cinayətdir. Əlbəttə, yuxarıda əyləşən Gürcüstan dövlətinin müvafiq sütununda əyləşən və bu işlərə bu münasibət bəsləyən adamlar həmişə bu məsələni bu cür formada adının dəyişdirilməsi, kəndin adının dəyişdirilməsi, məktəbin adının dəyişdirilməsini bizim özümüzünkülərin, yəni kənd yerlərində istər deputat, istər sakrivlo sədri, istər rayon sütununda çalışan rəhbər işçilərimizin əllərinlə tuturlar və tamam deyil, bu Bolnis rayonunda olan bu 38 kəndin adının dəyişdirilməsi konkretini apardığımız araşdırmalar, yəni Gürcüstanda fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarının monitor qrupu, Milli Azərbaycan Hüquqlarının Müdafiəsi Təşkilatı, Qarabağ Qeyri-Hökumət Təşkilatı, Maarif Təşkilatı və digər təşkilatlar, hansı ki, monitor qrupu keçib araşdırma aparıbdır və məlum olub ki, birbaşa bu kəndlərin adlarının dəyişdirilməsi ünvanı özümüzdən olan yerli rəhbərlərin bilavasitə əllərinlə, rəsmi protokollarla reallaşdırılıb və həyata keçirilibdir. Əfsuslar olsun ki, bu günə qədər bu məsələnin həlli dəfələrlə müəyyən dərəcədə, aşağı səviyyələrdə gündəmdə olsa da, bizim dövlət üsulunda çalışan və millətin kimliyini axırıncı müəyyən bir məsələnin həllində soruşmaq lazım gələndə dövlətin üsulunda çalışan həmin millətin nümayəndələri olan deputatlarımız və elə də rəhbər işçilərimiz bu məsələyə biganə yanaşmışlar və bugünə qədər bu məsələ ilə maraqlanmamışlar. Sual olunur, onda əgər bizim zaman-zaman, istər keçmiş imperiya dövründə, istər indiki hüquq-demokratik bir yaşadığımız dövlətdə biz milli azlıq kimi qəbul edilmiş azərbaycanlıların toponimləri, coğrafi adları, məktəblərinin adı, kəndlərinin adı bu cür dəyişirliksə, bu açıq deyim ki, mən siyasi mənada yox, mən həqiqi bir mənada deyirəm ki, vaxt gələcək və yaxın zamanlarda özümüzdən də asılı olmayaq, bir də bizə deyiləcək ki, gətirin sizin vəsiqənizi dəyişirik biz. Dövlət deyəcək, vəsiqənizi dəyişirik. Və vəsiqənin dəyişəndə məlum olacaq ki, bizim hər birimizin adımız, öz soy adımız tamamilə başqa millətin adlarımla əvəz olunub və bizə yeni vəsiqə verirlər. Əgər biz Gürcüstanda bu proses bizim başımıza növbəti dəfə gəlməsin deyin, yəni gələ də bilər, bu qaçılmazdır. Əgər bizim bu günlə yaşadığımız kəndlərimizin, məktəblərimizin adı heç bir əsas olmadan, heç bir xalqdan soruşulmadan, heç bir soru aparılmadan, müəyyən bir qrup kreslu həvəskarının əlinlə bizim toplumumuzun adı dəyişirilirsə və dediyim kimi, yaxın vaxtlarda biz azərbaycanlıların vəsiqəsi dəyişiriləcək və vəsiqəmizə bir də təqdim olunanda baxacaq ki, bizim hamımızın adımız yeni adlarla, başqa Gürcü adından, Erməni adından, Rus adından əvəz olunmuşuq. Yəni, biz özümüzün kimliyimizi artıq itirmiş oluruq. Yəni, bu bir növ bu məsələnin yaxınlaşmasına bir siqnaldır. Bu günlər, əgər bizim heç bir əsas olmadan yaşadığımız məkanın coğrafi adı dəyişirilirsə, toponimləri dəyişirilirsə, deməli, bu qaçılmazdır ki, yaxın vaxtlarda hər hansı bir vasitə ilə Gürcüstanda yaşayan azərbaycanlıların adları da dəyişiriləcək. Ya yeni vəsiqə veriləcək. Bununla da bizim kimliyimiz, bizim milliyyətliyimiz tam mənada itəcək, özümüzdən asılı olmayaq, kim olduğumuzu da özümüz bilməyəcək və gələcək nəslimizdə kim olduğunu bilməyəcək. Onun görə də bu məsələ çox ciddi məsələdir. Biz bu məsələni danışarkən heç bir hüquq qanun pozmuruq. Biz bu məsələni fikrimizi ictimaiyyətlə bölüşərkən Gürcüstan dövlətinin qəbul etdiyi qanun, beynəlxalq qanun çərçivəsinin daxilində milli azlıqlara verilən hüquqların əsasında danışırıq. Bizim hər bir vətəndaş, Gürcüstan vətəndaşının ictimaiyyətlə bölüşdüyü bir fikri bilməlidir ki, o danışdığı hər hansı bir məsələni Gürcüstan dövlətinin qanunçuluğu və eyni zamanda Gürcüstan dövlətinin qəbul etdiyi beynəlxalq qanun çərçivəsində danışmalıdır. Və bu günlə biz sadəcə olaraq sizinlə bu qısa müddətdə bölüşdüyümüz və sizə çatdıracağımız az da olsa müəyyən dərəcədə bu məsələni biz Gürcüstan dövlətinin qəbul etdiyi Milli Azərbaycanın qəbul etdiyi Beynəlxalq Qanun Çərçivə Konvensiyasının 11-ci maddəsinin pozulması deməkdir və Gürcüstan dövlətinin konstitusiyasında milli azərbaycanlıqla bağlı olan fikirlərin pozulması deməkdir. Əfsuslar olsun ki, biz millətin dövlət üsluqlarında çalışan nümayəndələri, deputatlarımız, elə də digər məmurlarımız bu haqda tam mənada sanki belə bir şey olmayıbdır və belə bir şey də yoxdur.
çox sakit, çox özlərindən çox bir razı halda həyat tərzi keçirirlər və özlərinin sanki funksiyalarını yenə yetirirlər. Təbii, bəli, ola bilsin ki, onlar əyləşdiyi kreslodan çox yaxşı yapışıblar, çox gözəl oturublar və əyləşdikləri yerdə dövlət strukturunda bu və digər məruzələrə qulaq asırlar. Amma millətin nümayəndəsi kimi, millətlə bağlı olan problemləri onlar heç farklı gündəmə çıxartmaq və yaxud da hardasa bir müzakirə etmək, hardasa bir dövlət strukturunu məsələyi danışmaq, bunun gələcəkdə həllinin, qanun səsinin həll olunmasına addım atmırlar. Belə olan halda bu məmurlara biz deyirik, ya bir dəfəlik məmur kimi işləyin, bu millətin ünvanının gələcəkdə yox olması üçün zəmin yaratmayın, ya da işləyin necə lazımdır. Sağ olun, növbəti görüşə qədər.